ABC üç bucağının A, B və C daxili bucaqları uyğun olaraq 3, 5 və 7 ədədləri ilə mütənasibdir. BC tərəfi A-ya, AC tərəfi B-yə və AB tərəfi C-yə bərabər olarsa, verilən ifadəni sadələşdirin deyir. İlk öncə bir üç bucaq çəkək. Bu A bucağı, bu B bucağı, bu isə C bucağı olsun. A bucağı 3x-ə, B bucağı 5x-ə, C bucağı isə 7x-ə. 7 ilə mütənasib olduğu üçün 7x olaraq qeyd edək. AB tərəfi C-yə, BC tərəfi A-ya, AC tərəfi isə B-yə bərabərdir. Bucaqların artma ardıcılığına uyğun olaraq tərəfləri də düzə bilərik. Yəni A B-dən kiçikdir, o da C-dən kiçikdir. Ən böyük tərəf C tərəfidir. Verilən ifadəni sadələşdirək. A çıxılsın B modulda, üstə gəlinsin modulda C çıx A və üstə gəlinsin modulda B çıx C. İlk öncə modul daxilindəki ifadələrin müsbət və ya mənfi olduğunu müəyyənləşdirək. A B-dən kiçik olduğu üçün bu ifadə mənfidir. C A-dan böyük olduğu üçün bu ifadə müsbətdir. B C-dən kiçik olduğu üçün bu ifadə mənfidir. İşarələrinə uyğun olaraq modulları açaq. B çıxılsın A, üstə gəl C çıxılsın A, üstə gəl C çıx B bərabərdir. B-nin biri müsbət, biri mənfi. A-lar hər ikisi mənfi, C-lər də hər ikisi müsbət olduğu üçün toplanılır. 2C çıxılsın 2A şəklində ifadə alarıq. Doğru cavabımız 2C çıx 2A olar.